Gelme yollar. Hoş gelmişsiniz. Hoş gelmişsiniz. Çok mübarek, çok mübarek. Gelin sizi yeni öpüyorum. Oy Allah. Hoş geldiniz. Ay Allah. Kalın belolar değil, tökme. Tökme maşallah. Eşittin yaman işlemişsiniz. Ay kaynana. Ama hamı sizi kimin değil ha gelin gelende. Kömeğiniz yok idi özünüz işlediniz yoksa ehtirəmişdiniz. Yok kömeği de var idi. Özüm de işledim de. Allah ömür versin işleyim elə. He? Bəli. Bu şagirdlere gelin gözünden bakmak bu ne işiymiş belə? Belə oldu da. Keçen otağda. Keçen ha. Buyurun, hoş gelmişsiniz. Müəllim müəllimliyini bildirməli. Burası sizin evdi. Bəli. Gelinin otağı da evin içinde ayrı otaktı. Evet, oradan. İçinde o tarafta da gelin. İnşallah. Gelinin otağı eve bitişikdi. Bəli. Ama giriş çıxışını ayrı eləmişsiniz. Nezaretsin, əlavə qapı koymuşam da. Dikkatim olsun, nezaretsin. Ama belə aradan da qapı koymuşam. Kimə dikkatim olsun? Gelinə. Niye? Belə lazımdı. Neden olsun? Valla. Ay mənim gəlinim, gözün qaynana görsün. Nazilə xanım, sizi izləyirəm danışıqlarınızı, gəlin haqqında, qaynana haqqında. Necə sizin? Çox əla deyirsən. Hə, nazısız? Hə, dediklər. Mən gəlinə nəzarət eləmək. Çox qəşəng sözlər deyirsiniz. Nəzarət, müəllim kimi nəzarət eləməyi, qaynana kimi. O da müəllim qutardı da, da məktəbdə qutardı da. Deməli, gəl sən bura, gəl bura. Yox, hadisə belə başlayır, hadisə belə başlayır. O bayaq gördüyümüz ev vardı ha, oradan girmişdik, onu tanıdınız hə. İndi ikinci evin yolu buradır, dayan. İş bu de, iş budur. Hə. Bayaq qapıdan girəndə, sağdakı birinci qapı sən demə gəlin imiş. Burada da faytonların hamısının şəkili var. İndi mən əsas məsələyə gəldim. Demək, gəlin buradan girsə, qaynanasını görməyə bilər. Gəlinə tapmaca veriblər. Qardaş, bu bir iş başqa işdir. Demək, gəlin mərifəti ondan bəlli olmalıdır ki, qapıdan içəri girən kimi birinci gəlinin evi daxı. O başı da qaynanasının evidir. Sağa mı dönəcək, sola mı dönəcək, qapını kilitləyəcək, açıq saxlayacaq? Gəldik. Çox mübarək olsun. Belə xeyirli geyinsin bəyliyini bəyimiz. Amin, min amin. Maşallah, nə gözəl xonçası var bəyin. Maşallah, gününüz olsun. Bəs bu niyə burdadır? O ora yerləşmədi ona görə. Hə? Soyducu məndən uzundur. Mən də soyducum var idi, dedim qızım burdasın. Maşallah, maşallah. Nə qəşəng soyducudur. Əslində istəmirəm içini çox belə açıb göstərim. Təbii ki, sizin icazənizlə. Amma orada bir şey görmüşəm, onu götürə bilərəm. Bəh, bəh, bəh. Xartut, donmuş. Digini möhkəm elə. İnanın ki, ağaçdan dərdiyim xartut belə dadlı deyildi. Necə ləzzət elədi mənə, soyuq. Aşağıla xanım, demək bu bir otaq. Bu otaq sayılır onda, hə? Hə, bu da iki otaq. Çox mübarək, çox mübarək. Nə gözəldir, nə qəşəy otaqdır. Öz aramızda mebelləri də bahalıdır, ha? Bəh, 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 gəlinin kosmetikaları. Nə gözəldir hər şey. Həddən artıq səliqəlidir. Yox, uşaqdır. Yaxşıdır. Ay Allah, bu yataqda bəbələrin səsi gəlsin. Ay Allah. Bu nədir? Burada. Gizli otaq. Hara gizli? Hara gedirsiniz buradan? Biz heç yerə gedmirik. Gəl görüm, gəl görüm qardaş. Mən bu işdən baş açma. Gəl, gəl.
Qardırob otağını aşağıda eliblər. Başa düşdüm. Demək, bir santim torpağa israf eləmiblər ha. Özdə havalandırması da var. Nə ağıllı işdi bu? Çox qəşəng, çox qəşəng. Bu nədir qardır? İndi bunu necə açaq? Bu çöl açılmalıdır da. Pilekanın altını da israf eləməyiblər. Pilekanın altına da nəsə kutu mutu yığıblar. Allah, nə qərib halədir bu. Hər şeyi dəyərləndiriblər. Allah mübarək eləsin. Çox qəşəkdir, çox qəşəkdir, çox qəşəkdir. Aşağıla xanım, mənə dedilər ki, siz Rövşən kişi ilə bir-birinizi dəli divanə sevmişsiniz. Düz dedilər. Düz dedilər, bəli. Necə olmuşdu, tanış olmuşdunuz? Anamın xalası oğlu idi. Anamın xalası oğlu. Qohumları öz beynimdə, öz qohumlarımla müqayisə edirəm. Görüm ki, mənə nə qədər yaxın. Peki, görürsən, mənim də xalamı, anamın xalası oğlu. Bəri dur, görüm, istiliyi mənə də bursun. Aha. Anamın xalası oğlunu mən necə sevə bilərəm? Nə bilim, mən sevdim, sevə bilmirəm. Kim birinci sevdi? Kim birinci hiss etdi ki, bu qılcım başlayıb? Mən hiss etdim ki, onun anası bəyənmişdi mənə. Ki, hə, anası, rəhmətli anası demişdi ki... Allah rəhmət eləsin. Hə, onlar Ermənistanlara onunla demişdi ki, ancaq şəhləni alarsan. Onlar şəhlə demirdi mənə, ləhcə ilə şəhlə deyirdi. Qismət taliyyəm. Yaxşı, indi o nə olsun anası deyibdir, bu sevgi hardan yaranıb? Ana, hər ana deyən bəyəm sevir. Patiçin qəşəng oğlandı, mən də vuruldum da. Aha. Burada nə var? Qoy təxmin edeyim, Şəhlə xanımında 48 kilo olub. Hə? Düz tapdım. Çünki bu sürətli kilo almaqların əksəriyyətinin qız şəkillərinə baxıram. Hamısı 46-48 kilo olub. İndi bu kişi yaxşı baxıb belə olub. Çörə itirən döyürəm də, Nazirli xanım. Doğrudan. Valla, çörə itirən döyürəm də. Mənə baxanda bilinir ki, mənə Rövşən müəllim yaxşı saxlayır, sağ olsun. Belə-belə iki başda oldu ya bu söz. Yox, həm acıq vermək kim oldu? Yox, acıq verən də öyrəm, yox. Hə, yaxşı. Mən nə deyirəm ki, indi bu sevgi sizin öz toyunuzdan biraz danışsın, nə olar? Valla öz toyum da elə qeyri-adi toy oldu. Bir gündə həm kəbin oldu, həm deməli, zaks oldu, həm qız toy oldu, həm də oğlan toyu. Bir günün içində oldu. Bir gündə oldu, bəli. Görüşdük biz, bir gündə sevişdik biz, bir gündə. Bir gündə oldu. Həqiqətən bir gündə oldu. Aha. Bir gündə oldu da. Komsomolsku toy eləmək istəyirdi. Atam dedi ki, yox, ayrı toy eləyirəm. O da bir gündə elədi. Saat 12-dən birəcən kəbin məsələləri həll oldu. Birdən beşəcən qız toyumuz, 6-da da oğlan toyu başladı, saat 12-yə qədər. Və zaksaçan oldu? Elə 12-dən bir arasında. Kəbinlə zaks bir yerdə? Bəli, bəli, bəli. Hamısı bir yerdə. Rövşən müəllim elədi. Operativ işləyən oğlandı. Sıxışdırdı hamısını bir gün. Bəli, sıxışdırdı. Baxanda istəyəndən sonra nə olasıdır ki? Yetər ki, istəyəsən. Sonra bəs hara, bura gəldiniz, bu evə? Hə, bu evə gəldim. Yəni, bu ev kötükdür. Kötü evdir, bəli. Kötü ev olduğuna görə mən özüm də görsən də necə ki, ola kötüyləyəm. Bəli. Kötükdə qalan hamısı quruyur, sən nə tək ökəlmişsən, mən onu fikirləşirəm. Kötükdə qalan, valla, qovam əqrəbə hamı gəlir, gedir, şorba pişirsən, qonaq gəlir, turşu qoysan, qonaq gəlir. Nə üçün xoşdur, valla, həqiqətən qonaq bəri var. Kötükdə qalan adamı dərəmlədirlər də, qovam əqrəbə gəlir, gedir, hətta çox uzaq qovam belə haqq istəyir, burdan ki, bura mənim əmmin nəyinin nəyinin evidir, sən nə danışırsan, mən bura doğmadı gəlmişəm. Adam deyənmir ki, bildik də, yəni onlar rəhmətə gedib. Gəlirlər, xoş gəlirlər, xoş gəlirlər. Razısınız? Razıyam. Hə, nə güzəl. Güzəl. Yəni, bu kötükdə qalmağın deyil, bu genetikadır məncə. Yox, valla, bir mamam var, çox incə. İyniyə sal. Hə, iyniyə sal, valla. Hə, bəs bibilər, xalalar? Yox, bibilər, xalalar da elədir, mən nəsə... Təkdir, gəlin, gəlin, darıqlayarsınız biraz. Yox, arıqlamaram. İnanmıram, nə bilim, valla. Heç inanmıram, mən arıqlayam.
Heç ağlıma sığmır o məsələ. Bu nə gəlinə meydan oxumaqdır, nədir bu? Ay, mən narahat olmağa başlamışam. Mən artıq narahat olmağa başlamışam. Yox, gəti narahat olmam. Yaxşı, bu qızı nə tər bəyəndiniz? Məktəbdə o qədər qız var ki. O qız mən öz rəfiqəmin sinifində oxuyurdu. Qəşək göyçək qız. Hər belə tədbirlərdə bir dəfə də faytonla bahar tədbir eləyirdi. Buna mən mavi rəngdə paltar giydirdim ki, mavi rəngdə bahar qızı. Bir gözəl görsəndi orada faytonla gəlirdi. Mən də elə bir ki, zavuca dedim ki, Said xanım müəlliməyə. Dedim müəllimə, nə gözəl qızdı, bu adamın belə gəlin ola. Dedi, doğrudan, hə, çox qəşək qızdı. Nəsə elə o çox qəşək qızdı, elə baxırdım ona, fikir verirdim. İkinci mərtəbədən baxırdım, görəndə belə diqqət eləyirdim. Allahın qisməti. Diqqət eləyəndə nəyinə, əsas nəyinə diqqət eləyirdim? Əsas qiyiminə diqqət eləyirdim. Rayon yerində hamı yaxşı giyinirdi. Yox, yox, elə dör. Axı rayon qızları rayonda yaxşı giyinirlər. Yox, qiyməyən də var da. Nəsə, bizim ailədə ümumiyyətlə qiymə önəm verirlər. Məncə də. Bizim ailədə elədir. Məncə də. Elə də olmalıdır. Qızı böyüdüb ərsiyə gətirmək, ər evinə adı üstündə köçürtmək hünərdir, ha? Elə sizə hasad gəlməsin. O, biz xına gecələr edirik. Mən hər dəfə də onu, o sözü deyirəm. Çünki xına Bakirəli, xına İsmət, xına əxlaq, xına atanın başını uca elədiyi gün. Ki, mən qızıma xına gecəsi eləyib, adı üstündə gəlin köçürdürəm demək, hər atıya qismət olmur, ha? Gəlin, mavi don aldınız sonuna. Heç almamısınız? Mavi don aldı o, amma cins materialı idi. Nişanla xoşum gəldi su yaşılı, özün də xoşa gəldi su yaşılından. Elə bir paltar aldı, o qəşəngdə görsün. Özü gözəldir. Həqiqətən özü gözəl qızdır. Paltara o yaraşıq verir, paltar ona yaraşıq verir. Bəs bu ümumi qardirop anlayışında, bazarlıqda gəlinin fikirləri önəmli oldu? Yoxsa, qızım, bunu istəyirsən, yaxşıysam, amma sənə bu yaraşar, dediniz? Yox, özünə verdik. Özü seçim elədi, özü aldı, özü bəyəndi, özü. Çünki mən biraz səhətimlə əlaqədar çox gedib gələ bilmirdim. Səhətinizə nə olub? Hə, biraz narahatçılığım var idi. Ona görə özü gedirdi hər şey. Gəldiniz mi mən deyənə? Kötüyəm, kötüyəm. Bəli, kötüyəm. Kilo çox alır, ayaqlar qaldırmır. Daşıya bilmir ki. Hə, düz tapdım. Ay, sağ ol. Ağlayanın bir dərdi, gülənin min dərdi. Elə bilirsiniz bir-birə. Bilirəm. Allah həmişə sizi gülər izli eləsin. Əziz qaynana, gözəl Şəhla xanım. Neçə-neçə gözəl şagirdlərin, vətən uğrunda savaşçıların, döyüşçülərin, nə bilim, qeyrətli oğlanların, ismətli qızların mənəvi anası, müəllimlərimiz. Hamınızın qapısına bax beləcə toya gələk. Amin, çox sağ olun, minnətdaram, təklifimi qəbul elədiniz. Çox sağ olun, var olun ki, bu vətən müharibəsi iştirakçısı oğlumun mədisində iştirak elədiniz. Minnətdaram sizə. Hər şey gözəl gedir. Bir üçüncü oğlum vətənin keşiyində də o gələ bilmədi. Bir narahatçılığım ondan oldu. O gələ bilmədi. Təki sağlıq olsun. Olan şeydir. Elə. İndi nətər eləyək? Ağlımız qalıb orada.